zamanlar mən də bu kənddə sizin kimi adi şagird idim. Sonra oxudum, təhsil aldım, indi müəlliməm. Allah mənə bildiklərimi sizə öyrətməyi nəsib eləsin inşallah. Siz də mənim kimi ölkəmizə, vətənimizə layiqli övladlar olmağı arzulayıram sizə. Gedə bilərsiniz uşaqlar. Sağ olun. Məllim, sağ olun. Sağ olun. Məllim, sağ olun. Sağ olun, məllim. Sağ ol, Mehriban. Azərbaycan dili ədəbiyyatdan 5 almışam, amma bir dənə riyaziyyatdan 4 öyrənə bilmədim. Çalışın dərslərimizi yaxşı oxuyun. Hələlik uşaqlar. Hələlik məllim. Sabah görüşərik məllim. Sağ olun. Sağ olun məllim. Sağ olun məllim. Sağ olun məllim. Ay habi, salam. Necəsən bacı qurban? Məllim, sağ olun. Sağ ol. Yaxşıyam. Gəl gedək bir yerdə yemək yeyək. Gezinən dindi gələcək. Yox, çox sağ ol bacı. İndi vaxtım yoxdur. İşlərim yaman çoxdur. Gəl yeməyini ye, sonra gedib işlərini görərsən də. Yox, sağ ol bacı, sizə nuş olsun. Heç olmasa yeməyin zadın var? Var, var. Sağ ol bacı. Hə, yaxşı, yaxşı, sağ ol. Salam abi, məlim. Salam. Ata, razı mən maşın alıb, görmüsən? Hə, görmüşəm. Şadlıqlara sürsün. Nə deyirsən? Deyirsən, birini də biz alaq indi. Zarafat eləyirsən? Zarafat niyə eləyirəm? Elə bilirsən, ala bilmərəm. Gecikmişik biz. Pis yaxşı, hamı maşın alıb kənddə. Təkcə biz qalmışıq. Güya kənddə ən varlı adam da elə bizik. Mən hamının aldığı o yüngülvarı maşınlardan almaq istəmirəm, ey. Doğrudan, ata aldan nə olar? Alacam oğlum. Bu maşın söhbəti yaman girib beynimə. Salam Ayxan. Axşamın xeyir dayı, anam yeməyi göndərib. Nə əziyyə çəkirdi? Gəl bir yerdə yiyək. Yox, mənim dəstərim çoxdur, inşa yazmalıyam. Sizə nuş olsun. Yaxşı, evdə salamdır. Sağ ol. Sağ ol. Thank you.
uşaqlar, istəyirəm dünən yazdığınız inşanın qiymətlərini deyimsin. Kamran, 5. Qərənfil, 5. Rıza, 4. Aysel, 5. Müsalə, 5. Mehriban, sən dərsdən sonra qalarsın. Səninlə dünənki inşa barəsində danışmaq istəyirəm. Yaxşı, müəllim. İlkin də 5. Afərin uşaqlar, sizə uğurlar arzulayıram. Bugünkü mövzumuz isə Nizami Gəncəvinin həyat və yaradıcılığıdır. Nizami Gəncəvi... Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bu nə deməkdir? Əmin. Boş dəftər vermişəm mənə. Sadəcə günahdır mı sözü ilə kifayətlənməsəm? Nə günahdır? Cavab tapa bilmirsən. Sizi sevməyim günahdır məldim. Sənə danışsın, Mehriban. Zarafat edirsən. Xeyr, məllim. Sən mənim şagirdimsən, Mehriban. Yaşındakı məndən çox-çox balacaq. Biz də insanıq, belə şeylər ola bilər. Sən duyğusal, həssas bir qızsan. Sənin yaşında belə şeylər ola bilər. Amma bir müddətdən sonra keçəcək. Ona görə də sən əsas fikir bir dərslərinə yönəlt. Belə şeyləri düşünmək sənin üçün hələ tezdir. Xeyr, müəllim, keçib getməyəcək. Mehriban. Salam, üzr istəyirəm. Gidə bilərsən, Mehriban. Sağ olun, müəllim. Sağ olun. Maşının şirinliyini nə vaxt verirsən, ay razım? Hamıya çay verir. Maşının şirinliyidir. Bir dənə çayla iş düzəlmir, heç olmasa quzudan zaddan kəsdər. Hə, quzu da kəsər, hə. Salam mələyik. Ay, salam mələyik. Məllimə də çay verir. Abil müəllim, təzə maşının şirinliyidir, ha? Xeyirli olsun, sağ salamat sürəsiz. Sağ ol. Çox sağ ol, ay, Abil müəllim. Gördüm, gizdin-gizdin danışırlar. Mehriban da ağlayırdı. Bəlkə xəstələnib ona görə ağlayırdı. Yox, əşi, yanında oturmuşdu. Xəstələnəndə elə oturmurlar axı. Habil müəllimə baxı. Onsa da kəndin bütün qızları Habil müəllimi sevir. Zəng vuruldu, gedək dərsə. Əşi, burada nə var ki belə şişirdirsən? Uşaqdır o, üz verməsən keçib gedəcək. Elə pisi də budur da. Ağzından qaçırıb bir nəfərin yanında desə, vəssalam. Deyib öz adına söz çıxaracaq da, sən kişisən, həm də onun müəllimisən. Kim inanacaq ona? Orası elə deyə, amma onun da adına bir söz çıxsa, çox pis olar. Uşaq da xəyələ. Qorxursan qızlar eşidər, üzünə baxan olmasa? Firuzun qızı nə inəyib ki? Mehriban? Hə. Heç nə.
Bəs onda niyə ağlatmışsan qızı? Yerinə sən nə danışırsan, bunu kim deyib sənə? Kim deyib, nə fərqi var? Mən bilirəmsə, deməli bütün kənd bilir. Nə olub sən? Bacı, Mehriban ağlamağın Hüseyin hardan bilir? Aa, burada nə var ki? Boş kağız verib, Habil də üstünə qışqırıb, o da ağlayıb. Nə var ki? Ki, maraqlanıram da. Bütün kənd bundan danışır. Dedim, bir soruşum görüm də. Salam uşaqlar. Salam əllim. Əyləşin. Mehriban, sən qalx. Dünən sənin uşaqlar gedəndən sonra sinifdə saxlamadın? Bəli. Niyə? Çünki sən inşanı çox pis yazmışdın. Bunun niyəsini soruşurdum səndən, düzdür? Bəli, müəllim. Sən də oturdun, ağladın. Belədir. Əyləş. Mənim heç bir şagirdimlə gizli işim yoxdur. Ola da bilməz. Nə varsa açıq-aşkar olmalıdır. Dərs barəsində isə arada bir kimisə dərsdən sonra saxlayıram. Amma eşitdim ki, bütün kəndə söz-söhbət yayılıb. Özlərindən yalan falan uydururlar. Bunun sahadı qeybətdir. Qeybət həm günahdır, həm də şər. Mehriban, dərsdən sonra qalarsan. Sənə deyəcəklərim var. Başdı, müəllim. Bugünkü mövzumuzun adı necə idi? Nə sər sağlayırsan, hə sən? Mən deyiləni deyirəm də, razıyım. Niyə heç istəmirsən? Belə şey istəməzlər. Mənim qardaşım qız uşaqdır. Bu söz söhbət hardan çıxıb belə? Ad olmayan yerdən üstü çıxmaz. Uşaqlar görüblər. İkisi də sinifdə baş-başa oturublarmış. Uşaqları çıxarıb sinifdən, qıza da deyib sən qal. Hə nə olar? Məllim də bəlkə bir sözü var. İnsan nəsə demək istəsə, lap bağda da çağırıb deyə bilər. Biz hamımız bir kənddənik, qohum əqrəbəyik. Dedik, bəlkə eşitməmisən, gəldik, dedik, pisliyə eləmədik. Yo, pisliyə eləmədiniz, əcəb elədiniz. Onsuz da Habildən mənim zəhləm gedirdi. Özünə də aparır ki, güya bunu tanıyan yoxdur. Kimdir o? Deyəsən, o müəllimli yox yandan sonra belə göylə gedir ha. Onu salaram aşağı. Sənə demək istədiyim bu idi, Mehriban. Hələ 24 saat keçməyib, bütün kənd dedikodu edir. Məlim, mən bir şey deməmişəm ki. Mehriban, bax, yenə deyirəm. Sən əvvəlcə bir şagirdsən. Bu hisslər keçicidir. Mənim hisslərim keçici deyil, müəllim. Bunu siz bilməzsiniz. Mehriban. Müəllim, bir dəfə bir qaranquş bir adama aşıq olur. Gəlir onun pəncərəsinin önünə. Deyir ki, məni çərsal bərabər yaşayıq. Adamsa, sən qaranquşsan, mən insanam, deyir. Onu qovur. Qaranquş yalvarır, deyir ki, məni qovma. Adam daha da sərt şəkildə onu qovur. O da çıxıb gedir. Sonra adam oturur, çoxlu düşünür ki, səhv eləyib. Elədiyinə peşman olur. Mehriban, bu bir məsələdir. Biz isə həqiqətdən danışırıq. Sonunu dinləyin, müəllim. Oğlan bütün qışı gözləyir. Qaranquşların hamısı gəlir, amma o dönmür. Bilirsiniz, niyə dönmür? Çünki qaranquşun ömrü 6 aydır. Mehriban. Mehriban. Yaxşı, yaxşı. Ayıbdır sənə. Qardaşın qızının adına söz çıxartma. Mənim qızım elə iş tutmaz. Sənin qızın elə iş görməz. Amma o alçaq eləyər.
Kızın başını aldatmağına var. Kız balacadır, uşaqdır. Məndən demək, başqasından eşidənə kimi məndən eşid. Bu işin qabağını al, yoxsa mən özüm alacağım, ha, qabağını. İmkanı var onun. O haran zibilidi? Kimdi axı o? Sən isti başdan qərar vermə də. Qoy mən bir qızı görüm, danışdırım, vəziyyəti öyrərim, sonra surasına baxarım da. Adınıza yaraşmır, bu? Kimdi o? Nə zibildi? Nə fərri maaşı var, nə dolanışığı var, nə yasaqlayacaq qızı? Məllim diyor! Yaxşı, yaxşı da özündən çıxma. Qoy mən bir vəziyyəti öyrənim, qızdan bir söhbət edeyim, sonra danışarıq da. Darıxın. Salam bacı. Salam. Kənd dağılır yenə. Niyə? Yenə qızı dərsdən sonra saxlamısan. Yenə də ağlaya-ağlaya gedib evə. Nə baş verir? Bacı, sən də başladın. Nə olub sağımsın demişəm də sənə. Mən sənin bacınam. Balaca vaxtımızdan yetim qalmışıq. Mən sənə ana olmuşam. Sənin problemin mənim problemimdir. Səndən nə olduğunu soruşuram. Eşitdiklərimi deyirəm. Nə baş verdiyini dedim sənə. Bugün yenə danışdım onunla. Qorxduğumuzun başımıza gələcəyini izah elədim ona. Nə dedi? Bacı, özün bilmirsən sevgi necə olur. Deyir ki, sən sevsən də sevməsən də mən sənə həmişə sevəcəm. Və buna da qarşı heç kim çıxa bilməz. Mənə düzünü de, Habil. Bəs sən ona qarşı nə hiss edirsən? Bacı, bu qədər sevildiyini bilən kəs buna necə bir yanı qala bilər ki? Bugün elə dərindən danışdıq ki, uşaqdır, onun elə təmiz qəlbi var ki, tək başına bütün kəndlə, hamı ilə mübarizə aparır. Sənə də bu təsir elədi, hə? Hə, bacım. İndi bəs necə olacaq? Bilmirəm, mən də elə bunu düşünürəm, bacım. Kəndin bütün qızları səndən ötürü dəli divanədir. Sənsə, ay abi, Mən nə haydayam, bacı, sən nə hayda? Yaxşı, deməli belə. Bu söhbətləri yaddan çıxart, getsin qız. Sabahdan itibarən də məktəbə getdi, yoxdur. Mən neynəmişəm, axata? Cavab qaytarma, neylədiyin göz qabağındadır. Mən səni məktəbə göndərmişəm, gedib müəllimləri ürəyini açasan. Bunlar boş şeylərdir. Arada dedikoddan başqa bir şey yoxdur. Sən gətirib çıxarmışsan da bura bu söhbətləri. Ayrı söhbət lazımdır. Qız sabahdan oturur evdə, məktəbə getmir. Evdən bayrada çıxmır. Vəs salam, bu söhbətlər də bitəcək. Qutarı getdi. Ay qızım. Ay mehribanım. Nə elədiyini görürsən. Nə eləmişəm mən, ana? Sevmək günahdır. Ata bax, gül kimi təmizlədim maşını. Nə olub, Firuz? Olacaq. Sən deyən düz çıxdı. Gördün? Gördün mən deyəndi? İlanın başını körpəlikdən əzmək lazımdır. Dəmir istisi döymək lazım idi. Onun qulağını qoparmaq lazımdır. Eyb yox. Sən qoparmasan, başqası qoparacaq. Narahat olma, onun əmsi ölməyib. Yaxşı. Dedim ki, narahat olma. Yaxşı? Şu
şükür ki, hələ ölməmişik. Yaxşı, görüşürüz, yaxşı. Abi. Düz yolda deyilsən, əsən. Ona sözdür, azim. Əslində sən yanlış yoldasın. Məni yaxşı tanırsan, valideynlərimi də həmçinin... Ay kişi! Tanımaqdan söhbət getmir. Burada namus qeyrət məsələsidir. Qışın boyu da uşağı sevirsən, əsən. Allah bir özünü sevdirmək üçün hansı yollara əl atmışsan? Sənə deyirəm. Firuzun qızını sevmək, onu almaq asan iş deyil, ha. Razım günah işlədirsən. Məndən elə şey gözləyirsən. O mənim şagirdimdir. Əgər belə bir şey olsaydı, niyə gizlədirdim ki? Allahın rızası ilə gəlib istəyərdim də. Nə danışırsın? Qulaq as. Bizdə çoban Camalın... Oğluna qız vermək asıl məsələ deyil, ha. Eşittin? Sən belə pullu adamsan. Bizdən qız almaq asıl məsələ deyil, ha. Sənə axırıncı dəvə deyirəm. Get dərsini de. Yaxşı? Bir də mənim rastıma çıxma. Gedə bilərsən. Sən ged, ana, mən çara getmirəm. Eləmə belə, qızım, gözəl qızım. Bu iş onsuz da baş tutmayacaq. Baş tutmayacaq iş üçün özünü məhv eləmə. Özünə əziyyət verirsən. Mənim heç olmasa bir xəyalım var. Sizinsə malınız, mülkünüz var. Amma xəyalınız yoxdur. Məncə siz yazıqsız. Yaxşı, indi bu işin axırı necə olacaq, Abil? Hə? Bilmirəm. Gedib istəsək də verməyəcəklər. Əşi, bu qədər qırğından sonra nə istəmək? Mən özüm onlarla danışaram. Hə? Razım mənim xətrimi çox istəyir. Nə danışacaqsın? Danışdıqlar məlumdur da. Abil, yadında saxla, şirin deyil, ilanı yuvasından çıxardar. Başım qarışıb. Heç nə bilmirəm. Ay kişi. Nədir? Bu iş baş üstdən iş deyil. Niyə? Ha, bir papağını qoy qabağına, gör hara gəlib çıxır. Ağlın bir şey kəsir bundan. Əşi, burada nə var, ay razım? Nə var ki alınmasın? Bizim Habil mədəni oğlandı, təhsillidir. Vallah sizin qız onunla rahat yaşayacaq. Bizim qızda problem yoxdur. Problem sənin o qaynındadır. Sənin o mədəni dürüst dediğin oğlan, paparacı qızına da ləşə çıxardır. Razim, bəsdir sən Allah. Yoluna qoyarıq hər şeyi. Sonra peşman olacaqsan. Vallahi evlənəndən sonra hər şey düzələcək. Bu sevgidir, ondan qaçmaq Hüseyin. Olmaz. Hüseyin! Bu sözü bir də dilinə alma. Eşitdin? Bizim sizə verəcək qızımız yoxdur.
qardaş. Bu iş get-gedə qəlizləşir. Qulağıma söz çatıb. Qaçırmaq istəyirlər. Nə qaçmaq? Kim kimi qaçırdır? Və səncə bu işin axırı hara gedib çıxacaq? Mənim evimdən, mənim qızımı kim qaçırda bilər? Əgər qızın razı olsa, çətin olmayacaq. Amma ölümə çare yoxdur. Məndən olsa, o müəllimi bir dəfəli yaradan götürmək lazımdır. Yoxsa bu iş səngiməyəcək, ha? Sən nə danışırsan? Deyirsən, bu biyabıçılığa görə hələ bir əlimizi qana da batır, ha? Evində suyun yoxdur. Uyarsan çıxıb gedəcəkdir, ha? Özün bir, məndən demək. Mən yenə deyirəm sənə, o müəllimi aradan götürməsək, bu iş səngiməyəcək. Yaxşı, özün nəsəl bilirsən, o cür də həll edə, amma səs verir. Yaxşı. Ehtiyatlı ol. Mənə də bu lazım idi. Allah iraq eləsin. Günahdır. İşin hardan hara gəldiyini görürsən, hə? Bu qədər böyüdüləcək bir şey yox idi əslində. Bəs cəmaatın ağzını nətər bağlayaq? Bax, başqa işlərə qarışma ya. İnsanlıq, gör çamba bizə nə tərə baxır? Gör başımıza, gəl elə bax da. Sən düz deyirsən. Hələ utanmaz utanmaz deyirlər ki, icazə versəniz elçi göndərərik. Görürsən, bığım saqqalım yoxdur, sözüm keçmir, hə? Nə qədər ki o müəllim bu kənddədir, bu iş bitməyəcək. Onu aradan götürmək lazımdır. Başa düşdün? Sən deyən də boş söhbətdir. Adam özümə səndən ötürü asan gəlməsin. Sən bir mənə hədi, qalanın mənliydi. Yaxşı. Öz bildiyin kimi həll edə. Mən də əşi salmasam. Sabah qulağın səsdə olsun. Kimdi? Kim var orada?
Ay. Ne istediniz mənim kardeşimden? Senin mənliyinə yaraşır bu? Hə? Kardeşimi niye öldürdünüz? Niye öldürdünüz? Sakit ol, ay Sedat. Ne deyirsin, ne deyirsin? Ecraflar. Ne eləmişik sizə? Niye öldürdünüz? Danışığına fikir ver, geçer vaxt. Kardeşim ne eləmişdi sizə, hə? Ay kız, yap. Sevmek günahdır. Ne istirdiniz ondan, hə? Ne eləmişdi sizə? Hayır, bak, ne eləmişik? Biz öldürmüşük kardeşini. Evvel sübut elə, sonra danış. Şerefle bize. Sedat gel. Dayan. Benim kardeşimi başka kim öldürecek? Sizden başka kim öldürecek onu? Sizi Allah'a tapşırırım. Allah sizin cezanızı versin. Allah rahmet eylesin. Utanmaz alçak tüz sene. Sedat yap. Adam kim başsağlığı verir? Dediğine bak. Sende adamlık var. Kan içen katil. Aa, ne de? Kayını yeli elemedin. Hiç olmasa arvandan yeli ile. Hadi vicdan. Sus. Ya bunlara bak. Arvadın hayasızlığına bak. Vurum üstüme gelmeyene bak. Yazık kız neynesin? Cavan kardeşini itirdi. Güzel insanıydı. Belli miydi? Cavanıydı. Onun hele geleceği ben onu. Allah rahmet eylesin. Ölüp geldi. Arada yazık ölüp gitti. Polis bizi tapabilmedi. Pardon tersi. Karanlıkta vurup şerefsiz. Değilsen bir tüfenci olur. Sonra hala satıp kaçıyor. Talihi bilemiş. Sabahınız hayır. Çık git buradan. Seni tanımırım. Siz eser misiniz? Danışmıyor hiç. Kardeş dirmek asandı yoksa çetindi. Hiç utanmırsan. Hiç vicdanın yoktu senin. Ben yüz karaldan bir söz dedim be ya. Ben namuslu bir adamım Saadet. 15 yaşında kızım ben. Yoldan çıkarmıram. Ayıp olsun. Sana dedim çık git buradan. Seni Allah'a tapşırırım. Kederimize hürmet elə hiç olmasa. Böyle danışma, korkarım ha. Korkaksan da, kişi sensen. Adam da arkadan vurar adamı. Ben, elimi ellerine göre kanı bulamaram. Kentteki aşıkların biri vurup yer gün. Gözü yaşlı kalan kızlardan biri. Vicdansız, alçak. Sakit ol Sedat. Yaxşı, gel gidelim. Geber inşallah. Səhər açılır. Niyə yatmırsan? Yata bilmirəm səbrə. Vicdanın qoymur. Razım ağlayanı oturtdurdum. Cavan bir oğlanın canına qıydıq. Qızımızı da bədbaxt elədik. Buna dəyərdimi heç? Get da?
Allah bu elədiklərinin cəzasını verər inşallah. Nə olub sənə Razim? Yaxşı görünmürsən. Heç, heç. Bilmirəm bacım, halım yoxdur. Boğazım ağrıyır. Həkimə git. Gedərəm. Bir iki günə keçməsə gedərəm. Keçməsə, mütləq həkimə git. Yaxşı, yaxşı. Salam qızım, necəsən? Nədir, atan öldürmüşük? Buna bax, bizi ağız büzür. Razim, sabah bir get həkimə. Yaxşı, gedərəm. Görürsünüz bu hissələri, vəziyyət çox istəyir. Necə yəni ki, bazı bir şeydən? İndi hə. Daha da pisləşəcək deyirsiniz. Qorxuludur bu, çox qorxuludur. Neyəcək ya? Əlimizdən gələn müalicəni eləyəcək. Həkim açı danışın, axı bu nədir? Qırtlaq xərçəngidir, vəziyyətiniz çox gərgindir. Amma narahat olmayın, hələlik müalicə edəcək. Amma qarşıda nitqinizlə bağlı danışma problemi olacaq. Niyə? Boğazıma görə? Bəli, boğazınızın vəziyyəti çox pisdir. Hələ bu ölümlə də nəticələnə bilər. Ey böyük Allah, sən nələrə qadirsənmiş? Allahın işinə bir bax. Yazıq Habil öləndən 6 ay heç keçməyib. Allah cəzasını yerdə qoymadı. Kiminkini bu dünyada verirsən, kiminkini axirətdə. Qıybətə görə boş yerə öldürdülər qardaşımı. Vicdansızlar. Allah onları cəzalandırdı. Elə deyil, ana. Elə danışma, ana qurban. Allah bilir səbəbini, Allah bilir. Eşitdim, inildir zalim uşağı. İniltisinin səsi küçədən gedəndə eşidilir. Cəhənnəmə inildəsin. Qatil. Düzələcəksən inşallah. Hara düzələrəm? Hər gün daha da pisləşəcək. Görmüşsən nə gündəyəm. Yoruldum, nə gün düşdüm. Məlahət deyir ki, gəlim ona qulluq eləyim. Nə deyirsən? Ayax. Hə? Bəlkə gəlsin. Dedim ki, yax. Axır günümdə yadına düşmüşəm, hə? Bəs mən atıb gedəndə necə olurdu? Bilmirəm. Özün bilərsən. Məndən deməkdir. Denə ki, ölməmişdən qabaq uşaqlarımı görüm. Yaxşı, deyərim. Belə ağır içində ölmək də varmış bəxtimdə. Kimin ağaymış bu? Gəlsin çıxsın, alsın canımı. Dayanan deyil bu ağrı. Ölüb geçsəydim bircə. Kimin ağadı sən cəmi? Heç vicdanın yoxdur sənin. Mən üz qaraldan bir söz dedim bəyə. Mən namuslu bir adamam Saadət. 15 yaşında qızı mən yoldan çıxarmıram. Vicdansız, alçaq. Sakit ol. Gəl, gəl. Gəbər inşallah. Ha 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 ha!
Ha, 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 ha.